Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Əhməd sahibi Mehriban xanım Əliyevaya. Həmçinin Azərbaycan Respublikasının prezidenti dövlət başçısına edirəm. Hörmətli, dəyərli, mərhəmət sahibi Mehriban Əliyeva. Azərbaycan Respublikasının prezidenti, dövlət başçısı. Sizə etdiyim çoxsaylı müraciətlər 6 ildir ki, konkret olaraq etdiyim müraciətlərə rəsmi xahiş müraciətlərimə, şikayətlərimə cavab yoxdur. 6 ildir ki, sizə etdiyim çoxsaylı müraciət, xahiş müraciətlərim qoyulan bariyerlərə aşmır. Mən Quliyev Füzuli, 2-ci qrup əlil, himayəmdə 3 az yaşlı övladım, yeni yetməm, mənə olan, Azərbaycan, bir Azərbaycan ailəsinə olan haqsızlığa, ədalətsizliyə susmayasız, üzünüzü çevirməyəsiz. Mən xahiş edirəm, dəyərli mərhəmət sahibi Mehriban Əliyeva, Azərbaycan Respublikasının prezidenti, dövlət başçısı. Bu haqsızlığa susmayın. Dilə gətirə bilmədiyim ağzınacaqlı durumdayam. Yəni, bir Azərbaycan ailəsinin, himayəmdə yenə deyirəm, 3 az yaşlı övladı olan, yeni yetməsi olan, mənə olan, insanlığa olan ədalətsizliyə, haqsızlığa tamaşa edə bilmirlər. Məlumat üçün, bu 6 ildə mən Sumqayıt Kərvan Ticarət Mərkəzində mənə dəymiş olmuş ziyan hələ də ödənilmir. Sumqayıt Kərvan Ticarət Mərkəzinin sahibi Kamil Əhədov etdiyim müraciətlərə baxmayaraq, şikayətlərə baxmayaraq, Ona olunmayan ciddi təsirə görə əvəzində cavabında nə bilirsən, kimə istəyirsən, hara istəyirsən, boş şeydir, bildirmişdir. Bu məsələ ilə bağlı, mənə dəymiş olmuş ziyanla bağlı aidiyyəti qurumlar, dövlət qurumları, orqanları, Sumqayıt İcra Hakimiyyətinin başçısı, özləri Allahdığı tərzdə mənə cavab bildirirlər ki, bizim ona Sumqayıt Kərvan Ticarət Mərkəzinin sahibi Kamil Əhədova gücümüz çatmır və bu işi biz bacarmırıq. Mən xahiş edirəm, dəyərli mərhəmət sahibi Mehriban Əliyeva, Azərbaycan Respublikasının prezidenti, mənə olan bu haqsızlığa, ədalətsizliyə son deyəsiz, köməklik göstərəsiz, kömək edəsiz. Xahiş edirəm, Azərbaycan Respublikasının dəyərli mərhəmət sahibi Mehriban Əliyeva, Azərbaycan Respublikasının prezidenti, dövlət başçısı, mən 6 ildir ki, müraciət edirəm. Xahiş edirəm, köməkli edin. Mənə deyən ziyan Sumqayıt Kərvan Ticarət Mərkəzinin sahibi Kamil Əhədov tərəfindən ödənilsin. Bu işdə mənə köməkli göstərin. Xahiş edirəm.